Xanımlar, sizi yeni məhsullarımızla tanış etmək istəyirəm. Bu bədən losyonudur, bərpa edicidir, çox zərif və xoş qoxusu var. Bu aksant tərkibli üz yuma köpüyüdür. Bu da mənim sevimli aksantlı tonikdir. Bu ikili mən deyərdim hər kəsə həmişə lazımdır. Bu da həmən seriyadan antioksidantlı və SPF-li gündüz kremidir. Çox möhtəşəm bir seriyadır. Bu da əfsanəvi təmizləyici maska, ağ və yaşıl gil tərkiblidir. Bu maskamız isə yosunlarla kofein tərkiblidir. Gözəl və təmiz üz dərisi olmasını istəyənlər üçündür. Bu isə Siberian Code adlı yeni seriyamızdan ağız boşluğunun təmizliyi köpüyüdür. Səfərə çıxanlar üçün cibdə, sumkada gəzdirmək daha əlverişlidir. Çox maraqlı və lazımlı seriyadır. Mentol ətirlidir, nəfəsə təravət verir və bu da ağız boşluğu üçün yaxalayıcıdır. Çox gözəl tərkibi var. Maraqlananlar mənə yazıb ətraflı məlumat ala bilər.